Rusiya ilə uçuşlar bərpa edildikdən sonra otellərdə istirahətin qiyməti 2019-cu ildə olduğu kimi qalacaq. RIA Novosti xəbər verir ki, bunu Türkiyə Otellər Federasiyasının rəhbəri Səruri Çorabatır deyib. Onun sözlərinə görə hazırki qiymətlər tur operatorları ilə ötən il imzalanmış müqavilədəki kimidir və elə də qalacaq. Otellərdə koronavirus pandemiyası tədbirləri ilə əlaqədar xərclərin artılmasına baxmayaraq, qiymət artımı olmayacaq. Hətta bəzi otellər müştəri cəlb etmək üçün qiymət endirimine gidəcək deyə Otellər Federasiyasının rəhbəri bildirib.